ziyafetin, eğlencenin ve istenilen meclislerin geçirilmesinde mühteşem mekan Bakı Eğlence Merkezi. Sünkar görünüş ve mühteşem akustika. 300-800 nöfərlik zallarımızda xın ayaqlı mərasimlerinin təşkili, nigah mərasimlerinin sənədləşməsi ve təntənəli keçirilməsi. Bakı Eğlence Merkezi. 400-500 nöfərə dək toy edən cütlüyə Şavlıq evi tərəfindən sürpriz hədiyələr. Ən əsas bunların hamısı köhnə qiymətə. Ünvan Fazil Bayramov 1030-33. Telefon 0...